Salam, hörmətli tamaşaçılar. Sağlam Həyat Verilişi növbəti buraxışı efirdədir. Studiyada mən Nailə İbrahim qızıdır. Bugünkü mövzumuz daxili xəstəliklərdir. Biz bugün onları yaradan səbəblərdən və müalicə üsullarından danışacağıq. Studiyamızda qonağımız var. Qonağımız isə tanınmış həkim, fizioterapeut Füzuli Hüseynovdur. Xoş gəlmiş Füzuli müəllim. Çox sağ olun. Şükürünüz olsun. Füzuli müəllim, sizin belə deyək də, bu verilişə dəvət etməyimizdə məqsəd və söylədiyim kimi daxili xəstəliklər haqqında ətraflı danışmaqdır. Ümumiyyətlə, daxili xəstəliklər deyəndə ilk ağla hansı xəstəliklər gəlir və Azərbaycanda bu cür xəstəliklərə çoxmu rast gəlinir? Çox sağ olun. Deməli, çox təəssüflər ki, son dövrlər Azərbaycanda bu xəstəliklər artır. Daxili xəstəliklər deyəndə nə nəzərdə tutulur? Əsasən mədə, bağırsaqlar, həzm sistemləri nəzərdə tutulur və bu həzmdə iştirak edən orqanlar hamısı kompleks halda daxili xəstəliklər kimi nəzərdə tutulur. Məsələn, son dövrlər ki, bizim sənayeləşmə bizim həyatımıza çox girmiş və bu sənayeləşmənin nəticəsi olaraq mədə, bağırsaq xəstəlikləri, məsələn, kolit bağırsaqların iltihabına deyilir. Qastrit, mədə iltihabına, ezofagit qida borusunun iltihabına, qaraciyərin piylənməsi, toksik maddələrin həddindən artıq bədəndə çoxluqları, qaraciyərin piylənməsi və bundan sonra xəstəliklərin başlanması başlayır. Bunların da hamısının əsas səbəbləri bizim düzgün qidalanmamağımız, düzgün həyat tərzi keçirtməməyimiz və eyni zamanda az hərəkət eləməyimizdir. Bütün bunlara görə mən məsləhət görərdim ki, hərəkət aktivliyini insanlar artırmalıdır, mütləq birinci şərtdir və qidasına mütləq fikir verilməlidir. Məsələn, götürək mədə bağırsaq xəstəliklərini. Bugünkü gündə bizim marketlərimizə bir kənardan baxaq və görərik ki, marketlərdə satılan yeməklərimizin çoxusu bizim bədən mühitimizi turş mühitə döndərir. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, bu yeməklərlə qidalanan zaman, məsələn, hazır məhsul, fast food yeməklər, konserve olunmuş yeməklər, kalpasalar, sosiskalar, bunların hamısı bizim bədən mühitimizi turş mühitlə döndərir və bundan sonra turşuluq artır, bədəndə turşuluq artır. Turşuluq artmış bədəndə müalicəsi olmayan bir sıra xəstəliklər əmələ gəlir. Buna görə də, məsələn, insanlar təbii olan qidalara daha çox üstünlük verməlidir. Nəinki sənaye məhsullarına. Yaxşı olar ki, təmiz kərə yağından, təmiz zeytun yağından istifadə olunsun. Broiler toyuqlarından çox az dərəcədə istifadə olunmalıdır. İmkan daxilində bundan hətta qaçmaq lazımdır. Bizim vaxtımız olsa bu toyuqlar haqqında biraz geniş məlumat verərdim. Çünki bu toyuqlar, deməli, toyuğun 1 kilo ətinin əmələ gəlməsi üçün bu toyuqlara 1,7 kilogram miqdarında cəmi yem verilir. Bu nə deməkdir? Bu deməkdir ki, bu toyuqlara verilmiş yeməklər demək olar ki, hamısı ətə çevrilir. Və bu da nəyin gücün olur? Hormonların gücün olur. Bax, bu hormonlar bizim bədənimizə keçir. Bundan başqa bu toyuqlar o qədər sıx bir mühitdə böyüdülür ki, burada mikropların inkişafının qarşısını almaq üçün və başqa mikroorqanizmlərin inkişafının qarşısını almaq üçün bu toyuqlara güclü dozalarda antibiotiklər verilir. Və toyuğun ətini biz yediyimiz zaman həmin antibiotiklər də bizim bədənimizə keçir, həmin hormonlar da bizim bədənimizə keçir. Məsələn, bugünkü gündə kişilərdə qadınlaşma xəstəlikləri çoxalıb. Kişilərdə görürsünüz, 30 yaşı var, 25 yaşı var, artıq başında tökülür, keçəlləşmə başlayır. Görürsünüz ki, kişilərin 25-30 yaşı var, amma hələ üzünə tük çıxmayıb. Və yaxud da kişilər 40-45 yaşından sonra başlayır, prostat xəstəliyinin əlamətləri başlayır. Hansı ki, bu 20 il bundan qabaq 60 yaşından sonra başlayırdı. Yəni, xəstəliklər də o dərəcədə cavanlaş. Bunların hamısının mənbəyi nədir? Hormonlaşdırılmış yeməklərin həddindən artıq bədənimizə çox qəbul olunması. Hormonlaşdırılmış yemək də deyəndə nə nəzərdə olur? Birinci, toyuq əti. Məsələn, toyuğun 1 kilo olması üçün keçmişdə 1 il vaxt lazım olurdusa, İndi bunun üçün cəmi bir ay bəs eləyir. Və bu bir ay müddətində də bu toyuğun ətində
sümüklərində sümükləşmə olmur və eyni zamanda ətində kalsiyumun miqdarı həddindən artıq aşağı olduğundan yenə də bu toyuqlarla qidalanan insanlarda sümük xəstəlikləri, osteoporoz deyirlər buna, bu xəstəliklər daha çox olur. Və görürsünüz mü, indi bel xəstəlikləri nə qədər artıq, bel yırtığı, bel yırtıq qabarmaları, sürüşmələri, osteoxondrozlar, bunlar da hormonal qidalanmaların təsirindədir. Nəyə görə? Bizim fəqrələrimizin arasındakı o hialin qığırdaq toxuması var. Həmin hialin qığırdaq toxuması artıq öz fəaliyyətini itirir. Bu da düzgün qidalanma nəticəsi və az hərəkətsizliyin nəticəsidir. Ona görə də deyərdim ki, insan özünü birinci müalicə eləməmişdən qabaq mütləq birinci yediyi qidasına fikir verməlidir. Biz həmişə deyirik antioksidant, antioksidant. Antioksidant nədir? Antioksidant təbii qidadır. Yəni, təbii qida odur ki, günəşdən bəhrələnmiş, bostan şəraitində bitmiş, bəli, təbii yoldan yetişdirilmiş meyvələr də antioksidant. Bax, bunların, məsəl üçün, pomidor xiyar bugünkü gündə parnik pomidor xiyarı satılır, göyərtilərə satılır. Bir də rayonlardan gəlir, hansı ki, bostan mühitində bitmiş. Məsələn, pomidorun içərisində likopen adlı bir maddə var. Bu, bostanda bitmiş pomidorda, parnikdə bitmiş pomidordan 20 dəfə çox olur. Və yaxud da bu xiyara da aiddir, və yaxud da bu göyərtilərin da hamısına aiddir. Ona görə də mütləq insanlar yediyi, bugünkü gündə yediyi qidaya mütləq fikir vermək lazımdır. O qaldı ki, mədə bağırsaq xəstəliklərin üçün bir neçə məsləhətlər də yenə də deyərdik. Deyəcək, həkim danışdı, amma bir məsləhətlər vermədi. Deməli, burada Azərbaycanda bitən dərman bitkilərinin çox böyük rolu var, istifadə edə bilərlər və gözəl də nəticələr alınır. Məsələn, Azərbaycan mühitində çay tikanı adında bir bitki bitir. Bu, Azərbaycanda bütün çay hövzələrinin ətraflarında bitir. Bu, keçmişdə bu bitkidən sıxıb şirəsini hazırlayardılar, kompotunu hazırlayardılar, özünü balına, şəkər tozu ilə şirəsini çıxardardılar. Bax, bu çox gözəl bir hazırlanırdı. Çox təəssüf ki, yenə o da azalıb. İndi isə onun yağından istifadə olunur. Məsələn, onun yağı hazırlığı çəkilir və onun yağı gündə 3 dəfə yeməkdən qabaq silir. Bundan başqa mədə bağırsaq yaralarında çox gözəl təsir eləyir arının, arı məhsulu olan propolisin spirtli ekstraktı. Deməli, bu spirtli ekstrakta biz barmağımızı belə salıb çıxardırıq, sonra gedib barmağı əlimizi sabunla yuyuruq, o təmizlənmir. Yəni, bu deməkdir ki, bax, həmin bizim mədə bağırsaqda əgər yara varsa, az qarına içilmiş bir çay qaşığı propolis həmin yaranın üzərini sanki bir ərp kimi örtür. Və bu da yaranın tez sağalmasına səbəb olur. Eyni zamanda bağırsaq yaralarının da müalicəsində bundan geniş istifadə olunur. Bundan başqa çox faydalı üsullardan biri gündə 3 dəfə yeməkdən qabaq qarazirə yağın içilməsidir. Məsələn, yüngül səpkilərdə, yaralarda, hansı kəskinləşmiş yaralarda yox, hansı ki, uzun müddət çəkən xronikləşmiş yaralarda gündə 3 dəfə yeməkdən qabaq bir çay qaşığı qarazirə yağının içilməsi çox faydalıdır. Yəni, bunu içən hər bir insan ən azı bircə həftədən sonra bu təsirlərini görməyə başlayır. Bir də turşu istehsalını azaltmaq üçün çoxlu dərman bitkiləri var ki, bunlardan da müntəzəm istifadə olunmalıdır. Məsəl üçün, biyan bitkisi çox faydalıdır. Ən azından yeməkdən qabaq bir çay qaşığı biyan bitkisi bir stəkan suda dəmləndirib içilsə, bu mədə turşusunun ifrazatını azaldır. Yəni, mədəm, görürsünüz, adamlar deyir, mədəm qızqırdı, mədəm yandırdı. Bax, bu kimin hallar həmən anındaca keçə bilir. Ona görə də bu deyir, saydığım müalicələri kompleks şəkildə etsək, məsələn, ən azından bir ay, iki ay etsək, inşallah ki, bu xəstəliklər tamamilə keçər. Füzuli həkim, siz çox, bir çox xəstəliklərə toxundunuz və son zamanlar bildiyiniz bir ən çox belə deyək, geniş yayılmış xəstəliklərdən biri də bu son dövlət prostat iltihabı ilə bağlı xəstəliklərdir. Buna hətta belə deyək də kişilərin ürəyi də deyirlər. Ya, ümumiyyətcə, bax, bu cür xəstəliklərin çarəsi varmı və bunun qarşısını almaq üçün nə kimi, nələr etmək lazımdır? Deməli, prostat vəzi insan nə qədər ki yaşlaşdıqca bu xəstəliyin insanda olma ehtimalı da çoxalır. Hətta son dövrlərdə 70-i keçmiş kişilərin 99%-ində artıq prostat vəzinin böyüməsi halları müşahidə olunur. Bu çox, deyərdim ki,
ağır da demək olmaz buna, yorucu və üzücü bir xəstəlikdir. Yəni kişilər bunu hiss eləyirlər tutanda. Nəyə görə? Adama bir diskomfort verir, adama rahatçılıq vermir. Həmin prostat vəzi böyümüş insanlar bizim üçün belə rahat da otura bilmir. Nəyə görə? Çünki qanında prostaqlandinlər deyirlər. Belə bir bunların miqdarı artır və bu insanlar özlərini həddindən artıq narahat hiss eləyirlər. Əlamətləri bax bu formada olur. Əgər bu əlamətlər kimdə varsa mütləq bir prostat vəzisini ən azından bir uz elətdirsin. Məsələn, sidiyə gedəndə 40-40 gedə bilirlər, gücənərək gedirlər. Sidiyə gedən zaman sidi kisəsindən tam boşalmasını hissi, boşalmamasını görürlər ki, hiss eləyirlər ki, tam boşalmadı. Gecə səhərə qədər 3 dəfə, 4 dəfə, bəzən 8-10 dəfəyə qədər sidiyə gedə bilirlər. Sidiyə gedəndə ağrılı hallar olur. Gedəndən sonra yenə də damcı-damcı olaraq bir gəlmələr ola bilir ki, bax, bu hallar kimdə varsa bir prostat vəzisini yoxlatdırsın. Prostat vəzi elə bir orqandır ki, bu bizim magistral damarlarımızdan kənarda olduğundan daha çox siqaret çəkən, alkoqol qəbul eləyən, yenə də az hərəkət eləyən insanlarda daha tez özünü biruzə verir. Yaxşı olar ki, bunlara da nəzarət eləsinlər. Prostat vəzinin müalicəsində dərman bitkilərindən əvəz, mən deyərdim ki, əvəz olunmaz təsirləri var. Nəyə görə? Mən məsələn illərlə belə deyək ki, prostatın əlamətlərindən əziyyət çəkən insanlara hazırladığım bir məvzunu vermişəm. Çox gözəl də təsir eləyib. Çox yaxşı da bir təsiri var və eyni zamanda nəinki prostat vəziyə bütün orqanlara çox faydalı bir məzumdur. Məzunun tərkibini bir daha deyim. Deməli, zəncəfil götürülür 40 qram, çörək otunun toxumu götürülür 40 qram, ud hindi bitkisinin köklərinin tozu götürülür 40 qram, novruz şaxtagülü bitkisinin köklərinin tozu götürülür 30 qram, çiçək tozu götürülür 40 qram, çiçək tozu arı məhsuludur. Və xurma tozu, bu hansı ki, bu xurmanın mayalanmasında iştirak edir, xurma tozu götürülür 40 qram, tərkibində çoxlu sink vardır. Hansı ki, prostat vəzinin iltihabında sink maddəsinin bədəndə azlığı baş verir. Və 1 kilo balla bunlar qarışdırılır, gündə 3 dəfə yeməkdən qabaq bir çay qaşığı yeyilir. Deməli, bu məzunun bir xüsusiyyəti də var ki, bu məzundan bədəndə şılaqları çox yaxşı təmizləyir. Bax, bu məzunun çox bəzi adamlarda ishal törədə bilər. Əgər ishaldan çox narahat olan insanlar varsa, onda bunu gündə 3 dəfə yarım çay qaşığı dozasına yenə də yesinlər və çox faydalarını görəcəklər inşallah. Düzdür, həkim, bir məqam da var ki, bu siz qidalamaya toxundunuz, toyuq ətindən xüsusilə toxundunuz. Bizə ümumiyyətcə maraqlıdır. Bu toyuq ətindən başqa digər hormon, yəni tərkibində hormon dəyişən hansı qidalar var ki, onlardan uzaq durmalıyıq? Qidalar çoxdur. Məsələn, geni dəyişmiş məhsullar. Bu geni dəyişmiş məhsullar, bu da son dövrlər, belə deyək ki, elmin texnikin nailiyyətidir, dırnaq arası nailiyyətidir, hansı ki, insanlar bunun əziyyətini çəkir. Bu məhsullar nə deməkdir? Əvvəlcə, bu məhsullar haqqında bir deyim. Bu geni dəyişmiş məhsul hazırlanması elə bir də böyük bir texnologiya deyil. Sadəcə olaraq, güclü mikroskopların müşahidəti ilə bu proses aparılır. Gen mühəndisləri deyirlər buna. Genin tərkibi yəni açılır. Gen, bax, belə bir esvari bir formalarda olur. Məsəl üçün, pomidorun geni aralanır və onun içərisində bir əqrəb geni qoyulur. Məsəl üçün deyirəm. Və yaxud da suda yaşayan meduzanın genini götürüb dovşanın geninə qoyublar. Gecələr dovşan qaranlıqda gedəndə parıldayır, meduza kimi parıldayır. Amma bu bizim üçün maraqlıdır. Bizim üçün yiyəcəklər maraqlıdır. Məsələn, pomidorun içərisində əqrəb geni qoyanda bu pomidora başqa həşəratlar yaxın gəlmir. Pomidor görmüşük ki, pomidor bir 2 gün, 3 gün qalır, sonra xarab olur. Amma bu pomidorlar aylarla da qalsın, heç bir həşərat buna yaxın gəlmir. Çünki bunun içərisində əqrəb geni var. Bax, bu əqrəb geni tam olaraq öyrənilməyib ki, biz bunu yeyirik, bizim bədənimizdə hansı təsirləri edəcək. Biz bunu hələ tamamilə elm öyrənməyib. Amma yaxşı olardı ki, elm bunu tamamilə öyrənərdi və bundan sonra bunlar qida olaraq insanlara verilərdi. Bəlkə bu insanlar 10 ildən, 15 ildən sonra zombiləşəcək, bir-birini yiyəcək. Ona görə bunlar tamamilə öyrənilmir. Bundan başqa, bəzən az mineral və su soran bitkilərə başqa bir
çox mineral və su soran bitkilərin genini qoyulur və bunlar, məsəl üçün, xiyar normalda bir 8-10 kilo meyvə verməlidirsə, verir 30 kilo, 40 kilo bir xiyarın bitki. Bu nə deməkdir? Bu deməkdir ki, bu təbiəti korlamaq deməkdir. Deməli, bu xiyar kolu, geni dəyişmiş bir xiyarın kolu harasa düşərsə və bu ətrafında olan bütün mineralların hamısını çəkəcək, başqa bir bitkilərə mineral qalmayacaq. Ona görə, bax, bu geni dəyişmiş məhsullar əgər təbiətdə öz başına olaraq bunların artımı başlasa, bütün təbiət məhv olacaq. Buna görə də insanlar da bunlara bir diqqət, mütləq bunlara diqqət eləmək lazımdır. Bu məhsullar öz başına olaraq təbiətə buraxmaq olmaz. Bundan başqa elə məhsullar var ki, bunlara trans məhsullar deyirlər. Bu nədir? Bu kodlaşdırılmış məhsullardır. Məsələn, geni dəyişmiş buğda alınır və bu əkilir. Bir də görərsiniz ki, 3 il, 5 il, 10 il bu buğda məhsul verdi, 10 ildən sonra vermədi. Yəni, bu kodlaşdırılıb ki, bu buğda 10 il bizə buğda verəcək. 10 ildən sonra bu məhsul verməyəcək. İndi belə götürək. Biz bir dövlət olaraq daim bu buğdanı alırıq, məsələn, hansısa bir dövlətdən alırıq, əkirik, 10 ildən sonra əkdiyimiz buğdaların heç biri bitmir. Görün, nə bir fəlakət baş verir, bu boyda dövlət olaraq biz kimləsə asılıq alaraq. Ona görə də hər bir dövlətin, yaxşı olar ki, məsələn, bizim özümüzdə də geni dəyişməmiş məhsulların xüsusi ambarları ola, xüsusi əkin sahələrimiz ola ki, biz o əkin sahələrimizdə ən azından öz Azərbaycan mühitimizdə bitən o gözəl məhsullarımızın, dadlı məhsullarımızın ən azından bir nümunələrini saxlayardıq. Yəni, toxum nümunələrini saxlayardıq ki, onsuz da gələcəkdə bütün insanlar başa düşəcək ki, bunlar yiyiləsi məhsullar deyil. Gələcək insanları bunları yemeyəcək. Amma gələcək insanları bu toxumları tapa biləcəkmi? Ən bəlası orasıdır. Məsələn, yaşı çox olan insanların xatirindədir. Gedirdilər bazara, 15 lira, 20 lira xiyar sortu olardı, pomidor sortu olardı ki, seçərdir, yox, bu sortda bu var, bunda şirinlik var, bunda turşluq var, bunda nə bilim, tomat üçün yaxşıdır. Amma indi onların heç biri qalmayıb. Gedirik bazarlarımıza, bazarlarda hamısı eyni cürə pomidor, eyni cürə xiyar, eyni cürə alma, hər şeydən bir cürəsi var, yesən də budur, yeməsən də budur. Nə bəla hardan başlayır? Bəla bax bu genindən başlayır ki, biz öz milli olan sərvətlərimizin kökünü kəsmişik, artıq bunlardan asılı vəziyyətə qalmışıq və belə deyək ki, bu çayın içində axa-axada gedirik, hara gedirik bilmirik. Hüseyin, siz bayaq bir məsələyə də toxundunuz, bu tük tökülmə məsələsinə toxundunuz. İndi həqiqətən də böyük bəladır, həm gənclərdə, həm istər qadın, istər kişilərdə bu tük tökülmə məsələsi həddən artıq bir bəladır. Bax, bunun belə deyək də səbəbləri nədir və bununla bağlı hansı məsləhətlər verə bilərdiniz insanlara? Tük tökülməsi, bax, məsələn, mən toyuq ətindən danışdım. Toyuq əti yiyən, əgər məsələn, kişilər çox yeyirsə, bu kişilərdə testosteronun səviyyəsi çox qalxır. Və bu testosteron səviyyəsi qalxandan sonra testosteronun dihidrotestosterona çevrilməsi prosesi başlayır. Bu nə deməkdir? Deməli, çox toyuq əti yiyən insanlarda birinci prostat əlamətləri başlayır və bu insanların qanında alfa-6 reduktaza fermenti çoxalır. Və bu ferment özü testosteron fermentini dihidrotestosterona çevirir və bu nə deməkdir? Bu deməkdir ki, artıq bizim saç diblərimizin qidalanmasının yavaş-yavaş qarşısı alınır. Testosteron, dihidrotestosterona çevriləndə saç diblərinin qidalanmasının qarşısı alınır və bu insanların ortadan baş düşüb tökülməyə başlayır. Ortadan. Onda yavaş-yavaş seyrəlir və tökülməyə başlayır. Bax, onda, məsələn, alfa-6 reduktaza fermentini blokadada saxlayan, məsələn, cırtdan palmanın meyvələri var. Azərbaycanda mərdəkən dendralidə olur, bizim parklarımızda olur, botanika bağımızda var. Bax, bu meyvələrin ekstrakta alınır. Bax, bu ekstraktdan toz kimi, məsələn, biz öz firmamızda bunu edirik, tozun hazırlığı hazırlayırıq ki, bundan daimi istifadə edən zaman həmin o ferment, alfa-6 reduktaza fermenti blokadada qaldığından saçlarımızın geri gəlmə prosesi başlayır və tüklənmə başlayır. Eyni zamanda saydığım o cinsi xəstəliklərin də hamısının qarşısı alınır. Eyni zamanda, bax, bu qadınlara da aiddir. Qadınlarda da hormon pozunluğu başlayır və tüklərin dərinləşməsi azalır. Yəni, tük soğanağının özünün bəlli bir dərinliyi var bədəndə, baş tük dərisində. Bax, bu
dayazlaşır və bundan sonra qadınlarda da tüş tökülmələri başlayır və yaxud da kişi tüklənməsi başlayır. Eyni zamanda belə qadınların səsləri də dəyişir, kişiləşir, bir kişi səsi verir. Ona görə də yenə də mən deməzdim ki, elə dərman və yaxud da dərman bitkisi insanlar çox qəbul eləsinlər. Ən azından qidalarına biraz düzgün fikir versələr, onda bu proseslər yavaş-yavaş inşallah ki azalar. Baxın, bax, bu axır vaxtlar qadınlarda mastopatiyalar nə qədər artıb, poliplər, kistalar, bunlar nə qədər çoxalıb, uşaq düşmələr, sonsuzluqlar nə qədər çoxalıb. Bunların da hamısının başında birinci hormonal pozğunluqlar gəlir. Hansı ki, hormonal pozğunluqlar bizim öz əlimizdədir. Əgər anlasaq, başa düşsək, ən azından deyilənlərə riayət eləsək, biz bu halları yaşamarıq. Çox təşəkkür, Hüzumə, minnətdarlıq gəldiyinizə görə, məsləhətlərinizə görə çox sağ olun. Sağ olun. Bu qədər hörmətli tamaşaçılar, verilişimiz burada bitdi. Sağ olun, salamat qalın, növbəti verilişlərdə görüşənə qədər. Əsas odur ki, sağlam olun.